Mən Cüm Bayıq Cəmşid Data Oku Mərkəzində Web Dəstirləş Yönəlçisi boyunca okuyum. Şu web dəstirləş sahəsiyə özüm qızıqgənmə və şu sahə boyunca getib özümün internet biznesimini açış niyyətim var. Bu sahanı tələgənimdə heç kim qarşılık qılməgən, qayda qollab duruşgən dostlarım, donalarım. Data Oku Mərkəzini ictimai tarmaqlarda görüb qalan mən və aynən şu sahaya qızıqışım olgan səbəbli şu yönəlisini təllədim. Dengəsəlikini yaqdırmıyım mən, hər daim özüm gəyə yapadigən nərsələr bilən şüğullanışqə intiləmək. Hazır ürgənişim 10 saat bol yəbdi, çünki əvvəlraq özüm video dərsliklər bilən təyərləngəm mən. Cəmadaşlar bilən münasəbətlər yaxşı, heç qəndək qiyinçilik bulmadı, dərxal könükib til tapışıb getdik. Boş vaxtlarımda Telegramda bot dəstirləb duramən, sağlam buluşum üçün müntəzəm sport plan şullanıb duramən. Özüm bot yəsəşikə qızıqəmən, şu səbəbli Data Oku Mərkəzini web dəstirləş yönəlisini təllədim. Telegramda kanallarım var, ümumi auditoriyası 160 minddən yukarı və şular arqalı dəramət tapamən. Gələcəkdə Amazondan xəmküçlü özümünə, onlayn bazarımını təşkil qılış niyyətim var.